عادي صالح احمد كيف مشيت؟ يا جم بلاتها Qadimi geyimlər. Bu müharibə dövrün bayraqlardır yoxsa necə? Yox, o sənətçi var bayraq. Sözün içərisində olan sənətçilərin bayrağıdır. Çünki qədimdə hər kəsin öz bayrağı olur, da sənətçi var. Hə, məsələn, sənətkar maqazinin yanında, taxta üzərində öz sənətini bildirmir, amma onda da bayraqların üzərində bilmir. Aydındır. Azərbaycanda olan səfri tərəfindən muzeyimizə hədiyyə gəldi. Əhmək ilə tükürmədilər, ha? Neçəncə şiir? 18. Nə? On səksinci əsr. Bütün muzeylərdə bu cüzgülərdən var. Fikirəm səhmətdir. Səhmətə aldı da var idi, Türkiyədə də var idi, burada da var.